Mən indi bildim Fərəz səni hardan tanıyırmış. Sən onun keçmiş katibəsinə oxşuyursan. İndi fikir verdim. Qadın ərə gedib, işdən çıxıb. 20 ilin söhbətini eləyirəm, ey sənə. İndi yaş da o yaş deyil də, Fərəc də yadda saxlaya bilməyib. Ola bilər. Çox rahatsın, ey. Elə bil, illərdir restoranda işləyirsən. Rəhmətli anam deyərdi ki, bir işin ki altına girdin, gərək bacarasan. Allah rəhmət eləsin. Yumaq istəyirdim. Dedim, qoy uşaqlara kömək eləyim. İşi vaxtında qutaraq. Sən özünü yorma. Hər kəsin öz işi var. Bunu yadında saxla. Bunlar kimdir, məni bu qədər yığıb? Fərəc, mən də səni yığırdım. Sən elə getməmsən? Fərəc! Bahadur, sənə bir söz deməliyəm. Nə? Sözünü de. Ay heç şey Bahadır müəllim. Pul qabım qalıb restoranda. Pul qabın? Bizim uşaqlar bilir kim arda oturmuşdu. Get götür. Oldu.
Sən kimsən ha? Polis? Hə, polis nə vaxtdan belə? Mumla deyirəm sənə. Onsuz da özümü güclə saxlayıram. Nə istəyirsən məndən? Sən restorandakı qadını tanımırsan. Eşdin mi? Başa düşmədim. Polisə işləyir o qadın. Dur, sual vermə. Sənə nə deyirəm, onu da eləyəcəksən. Eşdin? Nədir, məni də tutacaqsan? Özünü ağıllı aparsan, hələ yox. Bahadır heç nə bilməyəcək. Eşdin, Bahadır heç nə bilməyəcək. Bir də elə bilmə ki, indi səni mən buraxıram. Sən də gedib bu acılıfa hər şey danışacaqsan. Gülsüm xanım səni tanıdı. Sən vaxtı ilə onun uşağını uğurramsan. Bir kəlməsi bəsdir ki, sən içəri salın. O bunu eləməyəcək. Sən də dilini dişləyib, sakitcə oturacaqsan. Aydındır? Aydındır. Çox sağ ol. Vəzifə borcundur. Özümü gücünə saxlamışdım. Əlimə keçən düz onu gözünə batırmaq istəyirdim. Səbirli olun. Hər anın öz həkimi var. O əclaf bizə kömək eləyə bilər. Hər şey qaydasında. Bilmirəm sənə nə planın var. Amma bax, deyirəm sənə. Mən bütün bunları oğluma görə dözürəm. Əgər uğur... Əgər sən səhv eləmsənsə, mən bu işin heç birinə qol qoymuram. Eləyəcəklərimə görə də cavab deyiləm. Fikirləş, sonra hərəkət elə. Həyatını məhv eləmə. Hansı həyatımı? Gəl bura. Gəl, gəl bura. Götür, ye. Ye də, götür. İndi isti olacaq sənə. Əsgərlər, gəlmisiniz? Düzülə, fərəqə.
Klonluq eləmə. Nə məsələdir? Deməli belə, bir iş var, amma çox təhlükəlidir. Bir villaya girib, içində seyf var. Brilliantları qızıllayı götürüb çıxmaq lazımdır. Yaxşı, bu mühafizəsi evin yiyəsi? Narahat olma, ad günündədirlər. Allah bomba kim? Ev kim evidir? Bahadırım. Nə Bahadır? Mən danışalım. Çox sağ ol, bizə belə problemin iş lazımdır. Gedi, Samir, gəl. Ziyan. Nə oldu, qorxdunuz? Bilsəydim, qorxuruz, başqalarını çağırardım. Mən razıyam. Nə yer olsun? Bəs bu siqnalizasiya necə olacaq? Narahat olma, siqnalizasiyanı kameranı 5 dəqiqəlik söndürəcəm. Amma 5 dəqiqəni keçsə, 6-cı dəqiqədə bəxtiviz götürsə, polislər tutacaq sizi. Götürməsə, Bahadırın adamları. Baxdı deyərsən. Ziya, bir dəqiqə qulaq as. Ziya, ay Ziya. Qulaq as da. Qardaşım, eşitmirsən? Özümü zibilə salacaqsan. Ziya. Hə, nədir, nə var? Başın xarab olub sənin. Niyə ki? Necə niyə ki? Sən Bahadur tanımırsan? Rejimə də deyil. Bezmişəm xırda-xırda işlər görməkdən. Girəcəm o eva. İstəyən gəlsin. Qardaşım, yaxşı fikirləş. Bizi tutsalar, atacaqlar. Sən məcbur eləyən var, getmə də. Ziya, söz eşit də. Atom polis deyər şey eləməlisən. Bahadur tanımırsan. Səni yer üzündən siləcək o. Neyini? Qoy rədd olub getsin. Nə vaxt söz eşitib ki? Yaxşı, otur. Mən də səni yuxarıda axtarıram. Burada nə edirsən? Heç nə içirəm. Öz sağlığıma. Alt günün mübarək. Oo, təşəkkür edirəm. Xoşuna gəldi? Qəşəndi. Dedim, yadından çıxar. Heç va. Mən uğurun zövqünə inanıram. Bilirdim ki, o ən yaxşısını seçəcək. Uğur alıb bunu. Sən bilirsən də, mənim belə şeylərdə səriştəm yoxdur. Ona görə də işi bilənlə tapışırdım. Bahadır, mənim üçün fərqi yoxdur. Mən istəyirdim ki, hədiyəni sən alasan. Sənə nə lazımdır? Alt günün yadımdadır. Sənə gözəl hədiyə almışam. Nədən arasısan? Heç nədən. Ay, sağ ol. Özü də hədiyə də sənin xoşuna gəldi. Düz demir, hə? Düzdür. Afərin. İndi isə gedim, özümü atım suyun altına. Get. Amma sonra suyu süzülə-süzülə evə gəlmə. Alt günün mübarək. Təşəkkür edirəm.
Sabahınız xeyir. Sabahınız xeyir. Necə gedir işlər? Hər şey yaxşıdır. Axşama hazırlaşırıq. Gözəl. Yorulmayasınız. Yəqin ki, ananızın, yəni demək istəyirəm ki, Yeganə xanımın xoşuna gələcək. Uğur. Xətrinizə dəyməzsə bir söz soruşmaq istəyirəm. Yox, buyurun. Ananız hardadır? Ümumiyyətlə sağdır? Bilmirəm. Necə yəni bilmirəm? Siz necə evlatsız ki, ananı... Maraqlı deyil. Yaxşı, mən gedim. Nəsə lazım olsun, ömrəm var. Salam xanım. Salam oğul. Nazlı üçün gəlmişdiniz? Hə. Yox deyə. İstirahat günüdür? Yox, işdən çıxıb. İşdən çıxıb? Niyə? Nə bilim, vallah, bilmirəm. Yaxşı. Sən niyə burada yatmışsan, balam? Evin işin yoxdur sənə. Bir xəbər yoxdur. Cənab kapitan, heç bir xəbər yoxdur. Cənab kapitan. İşidirəm. Nəsə üzündən görürəm ki, bəd xəbərim var. Buyur. Səmanın qatili. Təslim olub. Bahadır? Onun adamıdır. Hər şeyi öz boynuna götürüb. Şərəfsiz. Bundan da təmiz çıxmaq istəyirəm. Yaxşı, hardadır? Otaqda. Əclaf necə qorxudubsa? Birinci dəfə deyil ki. Yəni, bunların biri dilə gəlib danışmayacaq. İnanmıram. Hamısı ağzına su alıb oturublar. Gedək görək, bu nədir? Sən öldürmüşsən Səmanı. Bəli, zaten hər şey yazmışam. Baxa bilərsiniz. Nə yazmışsan? Hı? Yazmışsan? Ki, Bahadır məni öyrədib göndərib buna. Hı? Yazmışsan? Yazmışsan, yoxsa yazmamışsan? Yazmışsan ki, özü gizlənib, məni göndərib. Bahadur, mən heç bilmirəm siz kimdən danışırsınız. Mən Bahadur adlı adam tanımıram. Özdə bəlkə siz heç bir suala cavab verən deyiləm.
Sən işə bir bax. O kişinin adamları hələ hüquqlarını da bilir. Təbii ki. Özünü axmaq yerinə qoyma. Cavan oğlansın. Özünü bədbəxt eləmə. Gəl hər şey itiraf elə. Nə bilirsən danış. Mən də o şərəfsizi tutum. Səni müdafiə eləmək, səni özün müdafiə eləyəcəm. Söz verirəm sənə. Yoldaş kapitan, mən sizə dedim axı. Bahadur adlı adam tanımıram. Mən heç bilmirəm siz kimdən söhbət edirsiniz. Mən namuslu adamam. Nə eləmişəmsə, cəzasını da çəkməyə razıyam. Siz axı bunun nəyini qoruyursunuz? Niyə qorxursunuz onunla? Yaxşı. Get bədbəxt elə özünə. O da rahat yaşasın özü üçün. Nazlı! Siz kimsiniz xanım? Haradadır qızım? Kimsiniz? Evdədir, Nazlı'nın anasıyam. Yoxdur, işdədir. Yoxdur işdə. Necə anı yox? Bilmirsən hara gedib? Yox, o evdən çıxanda biz onunla sözləşib, biraz dalaşdıq. Mənə niyə belə baxırsınız? Mən neynəmişəm axı? Buraxın! İtin qızı, it. Buraxın! Mən sənə kirayənin pulunu göndərirdim. Göndərirdi sən. Qızım, niyə pul alırdın? Buraxın. Alırdın, almırdın. Buraxın. Dua elə ki, uşağa bir şey olmasın. Yoxsa səni itlərə yem eləyərəm. Dəli deyə ikisi də. Biraz cəld ol, vaxtımız azdır. Hər şey hazırdır. Bəli, hazırdır. Sən get. Nəzarət elə orada hər şey normal olsun. Çox sağ olun, Məhdaram. Təbrik edirəm, Yeganə xanım. Gülsüm. Doğum gününüz mübarək olsun. Çox təşəkkür edirəm. Bəs necə siz buradasınız? Burada işləyirəm. Doğrudan, bəs o təşkilatçı yer? Bahadır bəy fikrimi dəyişdi. Burada maaş biraz çoxdur. Ha, anlayıram. İndi hər şey pul əllə eləyir. Təbrik edirəm, Yeganə xanım. Çox gözəl görünürsünüz. Çox təşəkkür edirəm. Olar sizlə bir söhbət etmək istəyirdim. Əlbəttə, əlbəttə. Bir saniyə. Gülsüm, bağışlayın. Sonra danışaq. Hə, əlbəttə. Buyurun. Hər şey pul əllə eləmir, Yeganə xanım. Yaxında bunu görəcəksiniz. Türkiyədə Qaradənizin sahilində gözəl bir obyekt gördüm. Çox gözəl obyekt idi və fikirləşdim ki,
Niyə bizim Xəzərin sahilində belə obyekt olmasın? Və inşallah bu yaxında gördüyünüz bu sahildə həmin o proyekti yerinə yetirəcəyik. Gözəl bir məkanımız olacaq. Bundan da gözəl məkanımız olacaq dəniz sahilində. Və sizi də bura indidən dəvət edirəm. Səniz xan, bir sual verim. Əriniz nəzəb gəlməyib? İşlə əlaqədən olaraq. O. Kənarda. Əsas iş. Nuş olsun, ağabeyizlər. Nuş olsun. Əlbəttə, iş, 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 yenə də iş. Biz iş adamlarıq. Biz işsizlərinə bilməliyik. Yeganə? Nəsə olur? Yox, nə olmuyor, hava alacağım. Gözlə gəlirəm. Yox, sən gəlmə. Tək qalmaq istəyirəm. Uğur bəy. Saçınız bir qədər qarışıq düşüb. Bax burada. Məndə elə daraq var, icazə verin. Saçlarınızı düzəldim. Ah. Çox sağ olun. Uğur. Türkiyədə gördüyümüz o restoran haqqında danışırdım yoldaşlara. Yadındadır, ha? Mən sözümün üstündə dururam. İnşallah bir az müddətə həmin restoranla bizim dənizin sahilində inşa edəcəyik. Başım xarabdı. Xarabdı. Ad gün mübarək. Çox sağ ol. Yəqin ki, gələn ad günü bir yerdə qeyd eləyərik. Hı? Daha belə yox. Gizlincə. Hədiyə gəlincə isə... Yox, başın xarabdı, nə hədiyə? Də bura kimi gəlmişsən də mənim üçün böyük şeydi o. Sevirəm sən. Mən də səni. Əlimdən gələn eləyəcəm. Başqa mən neynəməliyəm? Hə? Hello. Narahat olmayın siz. Alo. Polis. Evime oğru girip. Bəli. Bahadur İbrahimov. Ünvanı deyirəm, yazın. Ceyhun Hacıbəyli 26. Çox sağ olun. Gəl. Gəl, Amiliya. Nə olur? Bahadurun evinə oğru girib, indi gəldi bizə xəbər. Oğru? Bəli. Yaxır, sən git. Mən kapitanı xəbər edəcəm. Oldu. Alo. Kapitan, Bahadurun evinə oğru girib. Siz demişdiniz axı, onun evinə necə keçə bilərik? İndi oğru üçün onun evinə gedə bilərik. Alo. Alo.
Tərpənmə polis! Tərpənmə! Yoxsa əsəcəm! Dur! Qaldır dedin! Diz çök! Tərpənmə!